FIFA U17 kadınlar arası dünya çempiyonatının ikinci gününde C ve D gruplarında mübarizelere start verildi. Bayıl stadionunda C grubunun oyunları keçirildi. Meksika Yeni Zelandiya ile karşılaşırdı. Bu oyunun evvellerinden Meksikalıların hücumları müşahidə olunurdu. Bir neçə epizodda hücumçular təkbətək mübarizələr zamanı yaxşı oynamadılar. Eyni zamanda Yeni Zelandiya yığmasının qapısı Lili Elfeld də çərçivədə yaxşı oyun nümayiş etdirməyi bacarırdı. Yeni Zelandiya yığma komandası isə bəzi epizodlarda ön plana çıxmağı bacarırdı. Epizodların birində sol cinahdan təşkil olunan hücum zamanı son zərbə dəqiq olmadı. Qarşılaşmada isə hesab 36-cı dəqiqədə açıldı. Yerini yetirilən künc zərbəsindən sonra Fernando Perez'in baş zərbəsi qapçı üçün qarşı salınmaz oldu. 1-0. Qarşılaşmanın birinci hissəsi Meksikanın üstünlüyü ilə tamamlandı. Fasilədən sonra Yeni Zelandiya yığması daha böyük qüvvə ilə irəli atıldı. Yalnız bərabərliyi haqda düşünən Yeni Zelandiyalılar oyunun sonlarında əks hücumda cəzalana bilərdi. Meksika yığmasının üzvləri bir neçə dəfə rəqib qapçı ilə təkbətək çıxmağı bacarsalar da son zərbə dəqiq olmadı. ...90 dəqiqənin tamamına qədər hər iki komandanın cəhdləri uğursuz oldu və Meksika-Yeni Zelandiya qarşılaşması 1-0 hesabı ilə başa çatdı.